Mənzillərdə, hamam otağında ölüm saçan qaz sızmalarından acı nəticələrindən çox danışılıb. Bəzən isə bu sızmalar hündürlükdə, yeraltı və qapalı şəraitdə olan qaz kəmərlərində baş verir ki, çox vaxt bundan xəbərsiz oluruq. Faciə riski daşımaqla bərabər atmosferi də zəhərləyən bu sızmalar necə aşkar olunur və necə aradan qaldırılır? Buna diqqət çəkən əməkdaşımız Pərvanə Əliyeva mövzunu Lənkəranda araşdırıb. Rütubətli münbit torpaqlarda yeraltı qaz kəmərləri daha tez korroziyaya uğradığından həmin ərazilərdə sızma ehtimalları da artır. Buna görə də mütəxəssislər 10-12 dəfə ildə texniki baxış keçirilməsini məsləhət görürlər. Çünki yeraltı qaz kəmərində sızma olduğu halda, hətta 500 metrə məsafəyə qədər olan ərazidə olan lüklar və boşluqlara, zirzəmilərə doluşma ehtimalı var. Və buna görə də biz yeraltı qaz kəməri trası boyunca yoxlama apararkən trasa bağlı qalmırıq, ətrafında olan 30 metr radiusunda olan bütün zirzəmilərə, kanalizasiya lüklarına baxış keçiririk. Yeraltı, yerüstü, qapalı şəraitlərdə, həmçinin hündürlüklərdə olan qaz kəmərlərinə texniki baxışı müasir qaz analiz edici cihazlarla və mobil qaz analizatorlarla təmin olunmuş təmiz qaz xidməti həyata keçirir. Azərqazın balansında olan qaz kəmərlərinə ildə 5 dəfə baxış keçirən qurum sənaye obyektlərinin sifarişi əsasında onların qaz xətlərini də yoxluyur. Sənaye obyektləri adətən bizə ildə 1 dəfə texniki baxış keçirilməyimizi bizdən istəyirlər. O da ki, qaz sızmaları itkilərinin olduğunu hiss etdikdə bunu edirlər. Amma hiss olunsa da, olunmasa da hər 6 aydan bir qaz kəmərlərinə texniki baxış keçirilməsi mütləq lazımdır. Mütəxəssis bildirir ki, qaz sızmalarının aşkarlanmasında bəzən şəhər ərazisində texnoloji quyuların, lüklərin asfaltla örtülməsi çətinliklər yaradır. Eyni zamanda həmin quyuların növündən asılı olaraq qapaqlarında təhlükəsizlik məqsədi ilə havalandırma yeri olmalıdır ki, bəzən bu da ciddiyə alınmır. Lənkəran Regional Qaz İstismar İdarəsindən bildirilib ki, Cənub rayonları üzrə hər il həm yerüstü, həm də yeraltı qaz kəmərlərində yüzlərlə sızmalar aşkarlanır. Hər rayon üzrə artıq orta hesabla 1000-1500-dən sızma aşkar olunur. Ümumi region üzrə artıq 10-15 min arası sızma aşkar olunur. O sızmalarda bizdə xidmət sahəsi tərəfindən, yəni qəza bərpa xidməti tərəfindən gedib yerində həmin sızmalar yoxlanılır və aradan qaldırılır. Vətəndaşların rastlaşdıqları hər hansı sızma barədə anında aidiyyəti qurumlara məlumat vermələri baş verə biləcəyi arzu olunmaz hadisələrin, eləcə də qaz itkisi və atmosferin kiklənməsinin qarşısını ala bilər. Pərvanə Əliyeva, Rəcəb Hüseynzadə, Lənkəran.